Salam. Bugün sayın ikinci məna növü olan sıra sayları haqqında sizə məlumat verəcəm. Sıra sayları nədir? Əşyanın sırasını bildirən saylara sıra sayları deyilir. Sıra sayları neçənci, bəzən də hansı sualına cavab vermiş olacaq. Quruluşca sadə olmur. Nəyə görə? Çünki şəkil ilə yaranır. Ya düzəltmə olacaq, ya da ki mürəkkəb olmuş olacaq. Məsələn, birinci, ikinci, üçüncü, dördüncü, beşinci, altıncı desəm düzəltmədir. 15-ci, 16-cı, 25-ci, 78-ci desəm ayrı yazacaq, mürəkkəb olacaq. Yəni, qısa deyim desə, ıncı, inci, uncu, üncü şəkilçisini harada gördüksə bilin elə sıra sayıdır bu. Sıra saylarından sonra gələn isimlər təkdə də ola bilər, cəmdə də ola bilər. 90-cı il də doğrudur, 90-cı illər də doğrudur. Sıra sayları miqdar saylarından fərqli olaraq sifətlərə daha yaxındır. Belə ki, onlar hansı sualına da cavab verə bilir. 10-cu sinif hansı sinif, 5-ci mərtəbə hansı mərtəbə. Əvvəl, axır, filan, son sözlərinə ıncı, inci, uncu, üncü şəkilsini artırmaqla sıra sayı düzəlir. Əvvəlinci, axırıncı, filanıncı, sonuncu şəklində. Bu daha çox belə deyim ki, başqa saylara nisbətən daha çox isimsiz işlənə bilər. Yəni isimləşmə daha çoxdur burada. 5-cilər bugün gəzintiyə gedəcəklər. Yəni 5-ci siniflər idi bu. Əlindən ismini aldım. Gördüyünüz kimi artıq isim gəlməyib. Bu zaman deyirəm ki, bəli, artıq burada isimləşmə gedib. Say öz neçənci sualına cavab verməyəcək. Cavab verəcək ismin sualına. İsmin şəkilçilərini qəbul edəcək. Sonra sıra sayları 4 cür yazılacaq. Çox rahatdır gördüyünüz kimi. Baxın, bir sözdən yazacağım. 5-ci, 6-cı, 7-ci, 8-ci, 15-ci şəklində. Bir ərəb rəqəmləri ilə yaza biləcəm və burada cıcı, cucu şəkilsini istifadə edəcəm. Elə bir ıncı şəkilsi idi. Artıq rəqəmlə bunu mən yazanda ın hissəsi getdi. 6-cı, 64-cü defis işarəsini istifadə edəcəm. Roma rəqəmləri ilə yaza bilərəm. Roma rəqəmlərindən sonra yadda saxlayın. Defis qoyulmur, şəkilçidən istifadə edilmir. Çünki həmin bu c, cucu şəkilsi bunun öz tərkibində, daxilində var. Ona görə artıq ikinci bir şəkilçiyə ehtiyacımız yoxdur. Məsələn, bu 10-cu deməkdir. Bu 15-ci deməkdir. Sonra, burada c 100-cü deməkdir. D 500-dür. L 50-dir. Deməli, birinci, az gəlsə c 100-dür, d 500-dür. Deməli, biri c 100-dür. Gördüyünüz kimi, D-da 500-dür. Bu şəkildə sıralansa, birinci az, sonra çox gəlsə, çıxırıq. Amma birinci çox, sonra az gəlsə, toplayırıq. Bunu yadda saxlayın. Deməli, bu olacaq 400-cü, gördüyünüz kimi. Artıq indi D birinci gəldiyinə görə bu olacaq 600-cü. Gördüyünüz kimi, və burada da qeyd eləmişəm. Yadda saxlayın. Birinci az gəlsə, çıxırıq. Birinci çox gəlsə, toplayırıq. Bunları əzbərləyərsiniz. Nöqtə və yarım mötərizələrlə göstərilə bilər. Məsələn, bir nöqtə yazsam, iki nöqtə yazsam, bu birinci, ikinci deməkdir. Sonra yarım mötərizələr var ki, bunlardan sonra nöqtə işarəsi qoymuruq. Məsələn, yazdım, ikinci, bitdi. Artıq mən bura nöqtə qoya bilmərəm. Bu yanlış olar bu zaman. Sıra sayları bəzən qeyri-müəyyənlik də bildirir. Məsələn, deyilir ki, bu hadisə 1950-ci illərdə baş verib. Yəni 1950-ci illərdə 51 mi deyir, 52 mi deyir, 53 mi deyir, tam da dəqiq bilinmir. Ona görə bəzən qeyri-müəyyənliyi də bildirmiş olacaq. Sonra, sayın ismin xüsusiyyətlərini daşıması, yəni isimləşməsi haqqında sizə məlumat verəcəm. Say necə ismin xüsusiyyətlərini daşıyır? Biz bayaqları qeyd elədik ki, saylar daha çox, deməli, saylardan sonra daha çox isim gəlir. Onlar ismə aid olur, əşyaya aid olur. Əgər ismini itirsə, mən biləcəm ki, say isimləşib. Bu qədər bəsit. Yəni, sayın yanında isim olmasın, ismini itirsin, isimləşsin, ismin suallarına cavab versin. Deməli, bu zaman nə baş verəcək? Saya aid olan xüsusiyyətlərini itirəcək. İsim kimi cəmlənəcək, mənsubiyyətə görə dəyişəcək, gördüyünüz kimi. İkincilər oldu. Bizim 11-cilərimiz oldu. 11-ci siniflərimiz idi. Sinif artıq yoxdur burada. İsmini almışıq. İsim kimi hallanacaq. Birincilərin, birincilərə, birinciləri, birincilərdə, birincilərdən şəklində. İsim kimi, ismin sualı olan kim və nə suallarına cavab verəcək. Üçüncülər çox çalışqandır. Kim? Üçüncülər. Gördünüzmü?
10'uncular oyundan qayıtdılar. Kim qayıtdı? 10'uncular. Sonra say xəbər vəzifəsinə çıxış edərkən ismin xüsusiyyətini daşıya da bilər, daşımaya da bilər. Deməli, biz əvvəlki dərsimizdə qeyd etmişdik ki, say isimləşsə də, isimləşməsə də eynən sifət kimi xəbər ola bilir, təyin ola bilir. Deməli, burada nə baş verir? Necə fərqləndirəcək? Sual verməklə. Bu qədər bəsit yəni. Baxın, bugün işimiz çoxdur. Nə qədərdir? Burada bildim ki, saydır. Çünki sayın sualına cavab verdi. Əgər say öz sualını saxlamırsa, isimləşir. Baxın, gələn 10'unculardır. Gələn kimdir? Kimdir? Bu ismin sualıdır. Yəni, bu şəkildə fərqləndirəcəksiniz. Gördüyünüz kimi, burada artıq bunun ismi yoxdur. İsmin şəkilçilərini qəbul edib, ismin sualına cavab verdi. Sual verərək fərqləndirəcəksiniz ki, harada sayın özüdür, harada ismi əvəz edib. Sonra sayla bağlı ümumi qeydlərimiz var. Bunlarda bir dənə baxaq. Deməli, ümumi qeydlərimiz nədir? Diqqətli olun. Onun özünə məxsus qrammatik şəkilçisi yoxdur. Saylar milli mənşəli olacaqlar. Bir dənə 0, 80, milyon, milyar, trilyon alınmadı. Amonim saylarımız var. 1, say da ola bilər, ədat da ola bilər. Bax, indi birazdan danışacağım sizlə. Azmaq desəm fe'l olacaq. Yolu itirmək mənasında. Az desəm say olacaq. Az kitab aldım desəm. Sonra qırxmaq desəm fe'l olar, amonim. Amma o bir mənada desəm say olacaq. Sayı miqdarı bildirsə. Sonra bu 50'dir. 50 ayaqlı desəm, 50 ayaqlı adam. Necə adam? 50 adam, cəld adam mənasında sifət olar. Amma 50 say mənasını istifadə edəsəm, 50 kitab aldım desəm, 50 qələm, dəftər aldım desəm, sayı bildirəcək axı. Bu zaman deməli say olacaq. Yəni bu şəkildə bu amonim ola bilir. Məsələn, minmək fe'l olur, digər mənada say olacaq. 80mək, qorxmaq mənasında fe'ldir. Amma məsələn 80, 81 şəklində artıq say olacaq. Çox say və ədat olacaq. İndi bu haqda mən sizə danışacağım. Bu haqda bir qeydimiz var. Az, çox, xeyli sözlərimiz var ki, bunlar say və zərf kimi amonim hesab olunmur. Çünki mənaları eynidir. Oldu mu? Yine say və zərf kimi bunun digər taylarını axtararaq amonim deməyin. Çünki bunların mənaları eyni olduğuna görə amonim getməyəcək. Amonimdə nə idi? Məna tayları tamamilə fərqli olmalıydı. Saylar yalnız mənsubə şəkilçisi qəbul etdikdə rəqəmlə ifadə olunan saydan sonra həmin şəkilçi yazılır. 56'sı, 15'i. Amma nə baş verir? Saylar eyni zamanda həm mənsubiyyət, həm də qrammatik şəkilçilər hal xəbəri şəklini qəbul edəndə bu vaxt biz mənsubə şəkilçisini yazmırıq. Oldu mu? Baxın, ayın 13'ünde yazsam səhvdir. Mənsubə şəkilçisini göstərməməliydim. Ayın 13'ünde şəklində yazmalıydım. Noyabrın 3'ünde düzdür. Amma noyabrın 3'ünde bu şəkildə yazsam yanlışlığa yol vermiş olacağım. Yalnız mənsubiyyət olsa yazacaq. Amma həm mənsubiyyət, həm də digər qrammatik şəkilçilər olsa, bu zaman mənsubiyyət şəkilçisini ixtisar edirik, yazmırıq. Deməli, halda xəbəri şəkilçisini qeyd etmiş oluruq. Burada diqqətli olun. Sonra bəzi saylar söz yaradıcılığında məhsuldardır. Deməli, baxın, birgə, bir sayla birgə düzəlir. Birgə zərfi, birlik ismi düzəlir. Birincilik ismi düzəlir, lıq-lıq şəkilsi vasitəsilə. Ondan sonra bir qədər həm say, həm də zərfdə götürə bilərik biz bunları. Sonra ikilik, ikidən ikilik düzəlir, ikiləşmək düzəlir, az sayından azlıq düzəlir, azalmaq feili düzəlir, azacıq say və zərf olur. Yəni, əgər bundan sonra feil gəlirsə zərf götürəcək, isim gəlirsə say götürəcək, ona fikir verin. Yəni, saydan sonra mütləq isim gəlməlidir. Amma zərf isə feilə aid olur. Zərf olsa azacıq, azacıq danışdı, nə etdi, danışdı, nə qədər azacıq. Feilə aid olsa zərfdir. Diqqətli olun, çaşmayın. Tez-tez qarşınıza gələcək bu. Əgər azacıqdan sonra feil gəlirsə zərfdir, isim gəlirsə saydır. Bu şəkildə tapırsınız. Rahatdır. Sonra az, çox, xeyli, çoxlu, azacıq, az, çox, bir qədər, biraz, bir xeyli və s. sözlər isimlə işləndikdə say, və burada qeyd eləmişəm, feillə işləndikdə zərf kimi hesab olunur. Həmçinin belə sözlər, həmçinin belə ortaq sözlər qurduqca həm sadə, həm də düzəltmə, həm də mürəkkəb ola bilir. Burada deməli nümunələr göstərdik onlara. Sonra deməli yadda saxlayın. Baxın, sən bir buna bax deyirəm, hə?
Əgər bu bir say olsa, mən onu digər saylarla əvəz edə bilərəm. Sən 2 buna bax, sən 3 buna bax, sən 4 buna bax. Görürsüz, məzmunsuzluq yarandı. Deməli, bu ədat imiş. Çünki digər saylarla əvəz edə bilmədim. Bu birinci. İkinci, biri səni soruşurdu. Kimsə ilə əvəz edə bilirəmsə və qarşısında hər hansısa bir söz yoxdursa, deyirəm ki, kimsə səni soruşurdu. Deməli, bu əvəzlikdir. Yaxşı yadda saxlayın. Əşyaları bir-bir evə daşıdıq. Aha, burada nə baş verir? Əgər sayda 2-2, 3-3, 4-4, 5-5 belə təkrarlama varsa, defisdən yazılıbsa bu zərfdir, mürəkkəb zərfdir. Siz buna say deməyəcəksiniz. Çox gözlədik, amma o gəlmədi. Baxın, çox gözlədik, nə etdik, gözlədik, feildə axı. Çoxdan sonra feil gəldiyinə görə bu zərfdir. Artıq bu say olmayacaq. Diqqətli olun, feil varsa zərfdir. Sən çox savadlısan. Aha, baxın, çoxdan sonra sifət gəldi. Nə baş verir? Çoxaltma dərəcəsi yaranır. Bəli, sifətin çoxaltma dərəcəsi. Çoxdan sonra sifət gəlirsə, çox ədatdır, diqqətli olun. O xeyli gözəldir. Xeylidən sonra sifət gəlirsə, zərfdir. O xeyli gözəldir. Gördüyünüz kimi, xeyli artıq burada zərf olacaq. Saya aid olmayacaq. Buna da fikir verin. Sonra çoxdan aza doğru getdikdə say olur. Məsələn, baxın, uşaqlardan biri deyirəm, hə? Uşaqlar çox idi, 20, 30, 40 nəfər idi. Bunlardan biri deyəndə artıq nə baş verdi? Çoxdan aza doğru getdim. Biri əvəzlik deyil, ha, bu saydır. Çoxdan aza doğru getdikdə. Birincisi, ikincisi, üçüncüsü görürsünüz ki, vergül qoyuldu. Deməli, bu modal sözüymüş. Oldu mu? Modal sözlərdə vergül qoyulur. Gördüyünüz kimi, birincisi, ikincisi şəklində qoyulur. Biz sayda, sıra sayında belə bir xüsusiyyəti qeyd etməmişik. Sizə nə qədər kitab verilməlidir? Nə qədər? Düz deyirsiniz, sayın sualıdır. Amma bu sual əvəzliyidir. Mən sizə nə qədər sayını qeyd eləməmişəm. Sadəcə dedim ki, neçə, nə qədər, neçə hissə sualı var. Bu qədər. Siz sualı gördünüzsə, bilin ki, bu sual əvəzliyidir. Artıq sual əvəzliyi gedəcək. Diqqətli olun, say deyil. Onda 5-ini mənə ver. Onda sözü həm zaman zərfi kimi, həm əvəzlik kimi, həm də kəsr sayı kimi deməli düşünülə bilər. Gəlin baxaq. Onda 5-ini mənə ver. O zaman, o vaxt desəm, bu olacaq zaman zərfi. Onda 5-ini mənə ver desəm, olacaq kəsr sayı. Onda bütün məlumatlar var. Kimdə desəm, əvəzlik olacaq. Deməli, ondanı, o vaxt, o zamanın əvəz elədimsə zaman zərfidir. Amma onda 5-ini mənə ver deyirəmsə, deməli kəsir saydan istifadə eləmişəm. Yəni hər hansı bir əşyada deyəm, onun onda 5-ini də mənə ver də nə olar? Onda bütün məlumatlar var. Kimdə sualına cavab verirsə əvəzlikdir. Bu qədər bəsit, rahat gördüyünüz kimi. Sonra gün sözü ilə bağlı deməli qeydlərim var. 5-ci gün gedərik. Sintaktik təhlillə bir yerdə götürüləcək. Nə zaman sualına cavab verir, ayıra bilmirik. 5-ci gün gedərik. Nə zaman gedərik? 5-ci gün bir yerdə bitdi. Amma say olarsa fərqləndiriləcək. Deyirəm ki, 1-ci gün maraqlı idi. 2-ci gün, 3-cü gün, 4-cü gün, 5-ci gün demək olur. Dəfələrlə, aylarla düzəltmə zərflərdir. Çünki bu şəkilçilər sayın üzərinə artırılmayıb. Biz dedik axı, larlə, lərlə. Deməli, bunlar sayın üzərinə artırılırlar. Bir dənə əvvəl idi, axır idi, son idi, filan idi ki, bunların üzərinə ıncı şəkilsi artırırdılar. Fikir verirsinizmi? Deməli, dəfələrlə, aylarla say deyilmiş, zərf imiş. Bunlarda çox diqqətli olun, yenə rahatdılar. Belə sual inanmıram gəlsin, amma yenə də bilməyiniz məsləhətdir. Elə də çətin bir şey yoxdur, asandılar, rahatdılar. Sonra dəfələrlə, aylarla bunları testlərdə görəcəksiniz. Həmçinin nə qədər sual əvəzliyində görəcəksiniz. Modal sözlərdə görəcəksiniz ki, sizi bunlarla çaşdırmağa çalışacaqlar. Diqqətli olun. Sonra bundan çox istifadə edirlər. Görürsünüz, birinin qarşısına bir söz var artıq. Çoxdan aza doğru gedib. Deməli, bu saydır. Çoxdan aza doğru getmək varsa. Xeylidə də ehtiyatlı olun. Xeylidən sonra sifət gəlsə zərfdir. Çoxdan sonra sifət gəlsə ədatdır. Çoxdan sonra feil gəlsə zərfdir. Diqqətli olun bunlarda. Bu yadda saxlı hissəsinə diqqətlə baxarsınız. Deməli, bu sayı həm modal sözlərlə qarışdıracaqlar, həm zərflərlə qarışdıracaqlar, həm ədatla qarışdıracaqlar. Onu da sizə qeyd elədim də, ədatdan necə fərqləndirmək olar. Say olanda digər saylarla əvəz edə bilirəm. Amma ədat olanda əvəz edə bilmirəm.
Bugünlük dərsimiz bu qədərdir. Ümid edirəm ki, sizə aydın oldu. Sağ olun.